Hacı Qabulda 28 il narkotik vasitə istifadəçisi olan qadın saxlanılıb. Əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin dövriyyəsi ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini 41 yaşlı Süsən Əsədlinin üzərindən narkotik maddə olan heroin aşkar edilərək götürülüb. O, narkotik maddəni Ceyhun adlı şəxsdən aldığını etiraf edib. Rayon sakini 29 yaşlı Ceyhun Bağırov da saxlanılıb. Onun üzərinə və nəqliyyat vasitəsində keçirilən baxış zamanı heroin aşkar edilərək götürülüb. Digər bir əməliyyat tədbirləri ilə əvvəllər 6 dəfə məhkum olunan, ümumilikdə 18 il həbsdə olan kriminal aləmdə Ağbaş mübariz ləqəbi ilə tanınan 54 yaşlı mübariz Aslanov da saxlanılıb. Ondan pata kimi tanınan psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Mən bunu 14 illik qəbul edirəm. Mən məşğul olandırım. Xəstəyəm də xəstə. Bu mənim 54 yaşım var. Bu bəladır. 6 dəfə tutmuşam, 15-i anca narkotik məndir. Hal-hazır mənim o satan bir anamdır. İstifadə etsəyəm. Narkotik istifadə edənəyəm. Aynı 29-u Hasqabı sakini Ceyhundan dəfələrcə aldığım olub. Üç dəfə kimsiz təhrik edib? 13-14 yaşım var bunda. Yani məcbur edirlər sizi, yoxsa nəsə maraqlı deyil, məsələn, bu insan necə olur ki, o qəbul edir? Yox, orada Moskvada ailədən satanlar vardı, onların yanında dinlərdə. Elə eləncə baxırdım. Dedim görən bu nə olan şeydir, eləncə işlə belə başlayışım. Dünən böyle akşam polis əməkdaşları mənə saxladı, müddətdə mənə üstündən narkotik vasitə çıxıb. Etdiyim əməllər görə peşmanam.